Hər vaxtınız xeyir olsun. Studiyada mən İsmail İslamoğlu və qonağım media eksperti professor Qulu Məhərrəmlidir. Xoş gördük Qulu müəllim, xoş gəlmişsiniz. Sağ olun. Elə öz sahəmizdən danışaq, jurnalistikadan. Azərbaycanda mətbuatın hal-hazırki durumunu necə qiymətləndirirsiniz? Mətbuatın durumu o vəziyyətdədir ki, onu bir neçə cümlə ilə qiymətləndirmək, təsvir eləmək çox çətindir. Amma bununla yanaşı, mətbuatımız, əgər bir cümlə ilə desə olsaq, mətbuatımız indiki halda şiddətləndirilməkdə olan böhran vəziyyətindədir. Bu böhran anlayışına həm mətbuatın iqtisadi durumu aiddir, həm peşəkarlıq məsələləri aiddir, həm qanunvericiliyi ilə bağlı indi ciddi problemlər ortaya çıxır, çünki indi Milli Məclisə qanununda dəyişiklik eləməklə bağlı təkliflər verilib və həm də etik qaydaların gözləməməsi ilə bağlı. Bunlar hamısı bir yerdə, bütövlükdə mətbuatı həmin o böhran həddinə gətirib çıxardıb. Cəmiyyət mətbuata necə baxır? Yəni, niyə biz televiziyanı açırıq, niyə qəzetləri oxuyuruq? Orada lazım olan informasiyaları, bugün həyatımızda hansı proseslər gedir, cəmiyyət nə ilə yaşayır? Bax, bu məsələləri görməyəndə təbii ki, televiziyadan da üz döndərir, qəzetdən də üz döndərir, radioya ümumiyyətlə qulaq asmır. Ona görə belə qapılıb, hamı qalıb, deməli, sosial şəbəkələrin içərisində və sosial şəbəkələr həm bir platforma olaraq ənənəvi medianı da özündə daşıyırdı, mən oradan alır məlumatları və eyni zamanda özlərinin fikirlərini yazır cəmaat, yəni bir-birlərinin, belə deyək ki, mesajlaşır. Yəni, sosial şəbəkə 70-80% indi daha çox əyləncənin üzərində ictimai əhəmiyyət olmayan məsələlərin müzakirəsi ilə məşğuldur. Bəlkə də rəqəmlərdə yanlışlıq var. Amma ümumiyyətlə, daha çox ənənəvi mediyadan daha çox indi cəmiyyət sosial şəbəkələrdədir. Biz kanalımız olaraq belə bir sosial sorğu keçirmişdik. Ən çox xəbəri hardan alırsınız? Demək olar ki, 80% insan sosial şəbəkələr üzərində dayandı. Azərbaycanda qəzet jurnalistikasının, yazılı mətbuatın sıradan çıxarılması tamamən demək olar ki, yazılı mətbuat artıq məhvə doğru gedir, yəni öz inkişafını itirib. Bu, yenidən yazılı çap mətbuatını geriyə qaytarmaq mümkündürmü? Bunun texnologiyanın bir aidiyyatı var, yoxsa sırf Azərbaycanda daxili məsələlərlə bağlıdır? Mən elə gəlir ki, print medianın meydanının daralması bu bütün dünyada gedən prosesdir. Məsələn, Amerikada da bu proses gedir, Fransada da, Böyük Britaniyada da. Amma onlardan fərqli olaraq bizdə bu problem daha çox kontentlə, məzmunla bağlıdır. Bir tərəfdən yazılı medianın yayımı ilə bağlı ciddi problem var. Məsələn, mən keçəndə köşklərə diqqət edirəm, baxıram ki, bu qəzetlər nə qəzetlərdir? Hə, bu yalançı qəzetdir, bu doğru yazmayan qəzetdir, bu filan kəsə bağlı qəzetdir, bu qəzetin içərisində heç nə yoxdur, bu crossworddur, bu mən nə biləm əyləncə verir və s. və ilax. Yəni, bugün oxucunun güvəndiyi çap mediyası demək olar ki, belə bir yoxdur demək, bəlkə ədalətsizlik olar. Bəzən, məsəl üçün, indi baxıram, bəzən köşkdə alırlar, bizim yol qəzetinin alındığını görmüşəm, təzadlar qəzeti, məsələn, həftədə ad çıxır bunu görürüm, yeni müsavad alınan, indi adamlar var ki, bunları oxuyurlar. Bax ki, başqa qəzet olsaydı, adamlar çox vaxt gəlirdilər. Rus dilli auditoriya vaxtilə zirkılı qəzet alırdı. Son vaxtlara qədər bağlanana qədər azadlıq qəzetinin oxucuları var idi. Yəni, bax, bunlar tədricən sıradan çıxarıldıqdan sonra, deməli, yazılı mediyada xüsusi olaraq xüsusi məqsəd üçün alırlar ki, məsələn, filan məsələ olubsa görə bu necə yazır. Amma kütləvi deyil, yəni print medianın, qəzetlərin köşklərdə satışı, o qəzetlərə müraciət, məsəl üçün biləndə ki, bu qəzetdə cəmi tutaq ki, bir qəzetdən iki ya üç qəzet verirlər, ya bir nüsxə qəzet verirlər, əlbəttə ki, bu biabırçılıqdır. Buna kütləvi media demək olmur. Artıq bu kütləvi informasiya vasitəliyindən çıxır, yəni hər köşkdə bir qəzet, iki qəzet verirlərsə və onlar da bəzən satılmır. Yəni, mən bilmirəm ki, indi bax, məşğ olunan qəzetlər özlərini necə və nə ilə dolandırırlar. Amma tutaq ki, Amerikanın bir çox ştatlarında və bir çox iri qəzetlər çap deməli, variantını artıq gücləndirirlər. Məsələn, Washington Post
yəni tədricən çap versiyasının tirajını artırmağa başlamış. Çünki mən o xəbərləri oxuyanda biraz düşünürəm ki, doğrudanmı yazılı media geri qayıdır? Amma yox, insanlar yazılı mediaya psixoloji cəhətdən başqa cür bağlıdırlar. Onu daha mötəbər deməli, məlumat mənbəyi kimi baxırlar. Yəni, oradakı təhlilləri daha mötəbər hesab edirlər, daha ciddi hesab edirlər. Yəni, qəzetdən yeni media ki, meydana gəlir, sosial şəbəkələr və yaxud internet mediası həmişə zaman-zaman bunların birinin digərinin xüsusən keçid anında çox belə təzadlı rəqabəti olur. Məsələn, televiziyada çıxanda deyirlər ki, daha kino olmayacaq, ya kino baxır, teatra gedən olmayacaq və s. Eləcə də, məsələn, indi yeni media, internet çıxandan sonra deyirlər ki, bunların mövqeyi daralır. Mən isə bilirəm ki, yaxşı məzmun tamaşaçını, oxucunu, dinləyicini təmin edən məzmun olursa və o sözün həqiqi mənasında gerçək, doğru, dürüst, mötəbər informasiya verirsə, həmin media qurumları, deməli, özünü yaxşı saxla bilir və auditoriyanın da körpüləri yandırmır. Amma bizdə təəssüf ki, bu əksinə də nə qəzetin çox böyük oxucular var, nə televiziyanın əvvəlki kimi auditoriyası geniş deyil. Bəzən indi maşında radioya qulaq asırlar, ya da ki, məqsədli olaraq qulaq asırlar. Yəni, onun da auditoriyası təəssüf ki, böyük deyil. Yəni, hərəsinin də dedim səbəbləri, burada azadlığın da meydanın daralması rol oynayır, peşəkarlığın aşağı düşməsi də, məsələn, yazılı media ilə bağlı dedik onu, yayın demək olar ki, yəni belə bir sanki kötəbi bir şəkildə gedir. Və bunların hamısı əlbəttə olur. Televiziyalar baxın, görün nə gündədir, yəni insanları haradan hara yendiriblər, yəni zövqlər haradan hara gəlib. Ona görə problemlər çoxdur. Bir növ peşəkarlığa da çox əsaslanır. Peşəkarlıq, bəli, ciddi problemlərdən biridir. Yaradıcılıq azadlığı yoxdur. Yüksək, deyək ki, araşdırma materialları yoxdur nə televiziyada, nə radioda, nə qəzetlərdə. Cəmiyyətin ehtiyac duyduğu polemikalar, ictimai müzakirələr yalnız təklif hallardan, deməli, sosial şəbəkələrdə gedir, internet televiziyaları, tutaq ki, sizin televiziya kimi və yaxud başqa internet televiziyalar var ki, bunlar bu ictimai müzakirələri aparır. Yəni, məsələn, burada ciddi qurumlarında tutaq ki, televiziyalar var, mənim diqqətimi cəlb edən maraqlı televiziya verilişləri var, məhz ictimai müzakirə baxımından. Yəni, qoyulur dərhal problemlərə reaksiya var və onu müzakirə edirlər. Yəni, düzdə onun da özündə bir sıxıntı var, onun da özündə problemlərin üstündən bəzi ciddi məsələlərin üstündə bir keçmə cəhdi var, o da başa düşüləndir. Başa düşüləndir, çünki azadlığın hüdudları məhduddur. Halbuki biz istənilən məsələni müzakirə edirik və bunun cəmiyyətə yalnız və yalnız faydası dəyir. İndi biz dün media ilə bağlı danışırıq və problemləri deyirik. Bu da nə dünya qopmur ki? Eləcə də, məsələn, seçkilər ərəfəsində, prezident seçkisi ərəfəsində İctimai televiziya düzdür, onu mən debat deməzdim. Belə-belə də danışırlar, amma biraz fərqli danışırlar. Əvvəlki formatlardan fərqli olaraq danışırlar. Yəni, o şeylərdən danışırlar ki, onu bir 7-8 ildir televiziyada demirlər. Biraz da düzdür, şov xarakteri insanları cəlb edir. Amma bununla yanaşı, sözün həqiqi mənasında o proses göstərdi ki, da ki, bu tip verilişin reytingi ən deyək ki, populyar şov proqramının reytingindən yuxarı olur. Yüksək olur. Niyə? Çünki cəmiyyət, auditoriya bu cür söhbətlərə təşnədir. Bunun bir yanğısı var. Bu, ictimai müzakirələrə aparmağa ehtiyac var. Baxın, görün, neçə illər qabaq Həsən bəy Zərdabi hələ Əkinçi qəzetində 1876-cı ildə yazırdı ki, xalqın öndə gedənləri qəzet səhifələrində mübahisələr ayləməlidirlər. Bu və ya başqa problemlə bağlı müzakirələr aparmalıdırlar ki, fikirləri toqquşsun və bu fikir toqquşmasından həqiqət meydana çıxsın. Yəni, bu ictimai müzakirələr olmalıdır televiziyalarda. Bax, bu yoxdur. Belə müzakirələr olanda auditoriya onu maraq göstərir. Yəni, şov proqramına baxmır. Artıq bu cür proqramlara baxır. Yəni, biz auditoriyamızı elə həddə gətirib çalmışıq ki, o yalnız əyləncə, yalnız dedikodu, yalnız bayağı düşük, mənasız o cür verilişləri izləyir və
Və bu da hansı, buradan hansı estetik zövq formalaşdıra bilir belə bir işdə? Təbii ki, hansı təfəkkürü təfəkkürə xidmət edir, hansı düşüncəni inkişaf elətdirir? Bax, buna görə yəni, məzmun çox şeyi həll edir. Məzmunun peşəkarlıqla, ustalıqla çatdırılması bugünkü medianın ciddi problemlərindən biridir. Azərbaycan jurnalistikasını neçə qrupa bölərdiniz? Yəni, Azərbaycan jurnalistikasında belə bir təəssüf doğrucu bir hal baş verir. Müxalifət jurnalistikası, iqtidar jurnalistikası, yerdə qalan isə jurnalistika sayılır ümumiyyətlə. Bu bölgü əvvəllər var idi, amma indi o da sıradan çıxıb. Məsəl üçün, bəli, iqtidar, bunlar media qurumlarına aid olan şeydir. Media, bilirsiniz, dünyanın hər yerində normativdir. Yəni, məsələn, tutaq ki, New York qəzisi, Washington Post qəzisi, ya Morning Star qəzisi, ya tutaq ki, Yeni Azərbaycan və yaxud Yeni Müsavat qəzisi, bu jurnalistika baxımından eyni bir normativ olmalıdır. Yəni, xəbəri sən dəqiq verməlisən, dürüst verməlisən, qərəzsiz olmalısan, təbliğatdan uzaq olmalısan, təşviqat aparmamalısan. Yəni, bu baxımdan media anlayışı dünyəvidir. Yəni, o bütün ölkələrdə siyasi sistemin asılı olmayaraq, yəni, normativdir. Yəni, bu qaydalar var, prinsiplər var, ona uyğun olmalıdır. O başqa məsələ, məsəl üçün, medianın rəngini siyasi sistem müəyyənləşdirir. Azərbaycanda da cəmiyyətin siyasi strukturuna uyğun olaraq formalaşmış, məsələn, 5-6 il bundan əvvəl bir deməli, bölgü var idi, bir təsnifat var idi. Məsələn, iqtidar qəzetləri, media qurumları var idi, müxalifət yönlü deməli, media qurumları var idi və bir də bunların heç birisindən rəng götürməyən nisbətən müqayisə ilə nisbətən müstəqil media qurumları var idi. Məsələn, tutaq ki, Zirkala kimi qəzetlər var idi. Bunlar yəni nə iqtidar demək olardı ona, nə müxalifət demək olardı. Yəni, balans, yəni sırf peşəkar media hansı addımları atırsa, bu da o yolundan gedir. Başqa qəzetlər də var idi. Məsəl üçün, müəyyən dərəkdə orientasiyanı istiqaməti dəyişməmişdən öncə, tutaq ki, vaxtı ilə olub, yəni 90-cı il əvvəllərində Aydınlıq qəzeti, nə bilim, Avropa Plus qəzeti, Avropa qəzetinin özü, sonra 525-in özü müəyyən müddət, yəni müstəqil qəzet kimi fəaliyyət göstərə bildi və s. və eləxir, yəni indi bu dəqiqə o qəzetlərin adı yada düşmür, amma bu indi necədir? İndi faktiki olaraq, məsələn, tutaq ki, müxalifətə yaxın olan qəzet və media qurumları sıradan çıxardılıb, azadlıq qəzeti bağlanıb və s. və eləxir. Müstəqil qəzetlər, demək olar ki, müstəqil media qurumları yoxdur. Yəni, məsəl üçün, Zirkala qəzeti bağlanıb, digər qəzetlərin problemləri meydana çıxıb, bəziləri bağlanıb, bəziləri, demək ki, mövqeyini dəyişib və bütün bunların hamısı nəticə itibarı ilə sıxılmış enerji hara sıçrayır? İnternetə. Yəni, bax, orada artıq ölkənin içində deyil, müxalifət qurum, mətbuatı müxalifət təmsil edən, müxalif fikri təmsil edən mətbuat. Yəni, bunlar artıq xarici ölkələrdə fəaliyyət göstərir. Və yaxud internet televiziyaları, internet saytlar ortaya çıxıb ki, bunlar nisbətən aralarında müstəqil olanı da var. Deməli, müxalif yönlü olan da var. Yəni, bunlar heç bir əlin barmağı qədər deyil. Və təbii ki, iqtidar yönlü. Yəni, saytlarda bu təsnifat daha dəqiq görünür. Yəni, əlbəttə bunun özü, yəni cəmiyyətin belə deyək, formalaşmış indiki şəkildə strukturuna uyğundur və hesab edirəm ki, bunun özü media üçün çox ciddi problemlər yaradır. Yəni, məsələn, müxalif yönlü qəzetə ilə gəlir ki, o, tutaq ki, hansısa dövlət tədbirini işıqlandırsa, mütləq ona tənqidi yanaşmalıdır. Və yaxud hansısa bir ictimai əhəmiyyəti olan hadisə varsa, yəni bunu yazmamaq olar və s. Eləcə də iqtidar yönlü, yəni iqtidar qəzeti. Tutaq ki, ölkədə müəyyən siyasi qüvvələrə bağlı hər hansı bir hadisə baş verir və yaxud ciddi bir hadisə baş verir. Görsən ki, iqtidar yönlü qəzetlər bunu yazmır və özünü görməzdə vurur ki, sanki belə bir şey olmayıb, yoxdur. Halbuki bu xəbərdir, çünki xəbərə verən şərtləri ödəyir. İctimai əhəmiyyəti var, yenilik var, gözlənilməzlik var. Yəni, xəbər parametrlərinə tam uyğundur, amma bunu
həmin o qəzetlər vermir. Vermir deyəndə baxır, düşünürlər ki, bunu versək kiməsə xoş gəlməyəcək. Çünki bunlar faktiki olaraq, xüsusən məsəl üçün biraz acı təəssüflə bunu demək lazımdır ki, Kivə dəstək fondundan maliyyə alan media qurumları, yəni onlar daha çox kimisə ağzına baxırlar ki, o bunu çap eləsə, bu nə deyə bilər? Yəni, çox vaxt müstəqil qərar verə bilmirlər, doğrunu yaza bilmirlər. Bax, problemlər oradan qaynaqlanır. Ona görə cəmiyyətdə də bax, həmin o media qurumlarına, o saytlara, o qəzetlərə bir inamsızlıq var. Onları mötəbər hesab eləmirlər. Ona görə nə baxan var, nə oxuyan var və oxuyanda da onlar, yəni tamaşaçıda, oxucuda, dinləyicidə inam yaratmır. Media mötəbər deyilsə, media inam yaratmırsa, onun fəaliyyət göstərməyinin heç bir əhəmiyyəti yoxdur. Bir də ən qorxulu bu dəqiqə bizim mediada saytların əksəriyyəti, qəzetlər, televiziyalar bir mənalı. Bunlar təbliğatla məşğuldurlar. Təbliğat jurnalistika deyil. Bu bir kommunikasiyanın bir platformasıdır. Amma o eyni zamanda medianın, gerçək jurnalistikanın sərhədlərinə yaxındır. Və həssas tamaşaçı tutaq ki, onları ayıra bilir. Amma çoxluq kütlə təbliğatı o gerçək xəbərdən ayıra bilmir ki, niyə bunu tərifləyirlər, niyə bunu aşırı deməli, emosiya qatırlar, niyə bu da qədər bəhbəhlə çatdırılır və s. Eləcə də tənqidi materiallar. Nəyə görə filan kəs tənqid olunur, nəyə görə filan məsələ tənqid olunur, ya axı burada pis olan nədir ki? Ona görə normal jurnalistika hüdudlarından kənarda olan informasiya paylaşımı, informasiya çatdırılması bunlar medianın ümumi mühitini, onun ekologiyasını çox çirkləndirir. Yəni bizim problemlərimizdən biri də budur. Media klubu yaratmışdınız. Media klubu ilə ətrafında danışaq. Bunun məqsədi nədir, gələcək planları nədir? Media klubu indi bunun Azərbaycanda hər halda media ilə sıx bağlı olan insanlar deməli belə bir klub yaratmağa qərar alıblar ki, medianı indiki böhrandan necə xilas eləmək olar? Çünki Azərbaycan mətbuatının tarixi hər halda bir bəlli bir tarixi var və müstəqillik dövrü medianın, mətbuatın tarixi də bizim gözümüzün qabağındadır. Yəni 80-ci illərin sonundan yaranan mətbuat və bugün mövcud olan mətbuat. Yəni gənclərin bir çoxu 90-cı illərin əvvəllərində və ortalarına təxminən 2000-ci ilə qədər olan mediadan xəbərsizdir. Yəni siz təsəvvür edin ki, məsələn 85-ci ildə doğulmuş uşağın indi neçə yaşı var? Kifayət qədər yaşı var, 23. Yəni bu 30-u keçən yaş var. Ya və 20-25 yaşında gənclər o mətbuat haqqında heç bir təsəvvürü yoxdur ki, bu mətbuatda hansı problemlər qoyulurdu, necə həll olunurdu, necə kəskin tənqidi yazılar olurdu, hökumətin ünvanına, məmurların ünvanına, obyektiv faktlara əsaslanan tənqidi yazılar gedirdi, bunlarla bağlı tədbirlər görülürdü və s. və ilaxır. Amma indi gözünü açıb bu mətbuatı görən insanlarda sizin nəslin nümayəndələrində əlbəttə həssaslığı olmayan, oxumayan, kifayət qədər hazırlığı olmayan insanlar mətbuatı bu cür görür. Mətbuatda bax o dediyimiz böhranı aradan qaldırmaq, etik qaydaları, mətbuatı söhüşü cənginindən, təhqirlərin cənginindən xilas eləmək, mətbuatda peşəkarlıq problemlərini qaldırmaq, yaradıcılıq azadlığı ilə bağlı danışmaq, etik qaydaları, mətbuatın özünün prinsiplərini qorumaq, yəni bunu bir bu cəmiyyətin, bu xalqın, bu dövlətin inkişafına kömək eləyə biləcək gerçək mətbuatın dirçəldirməsindən nail olmaq. Yəni bizim yaratdığımız və indi ilk addımlarını atan həmin o media klubunun əsas məqsədi budur. Biz bəyanat imzalamışıq və o bəyanatda da bunları vermişik. Bunlar olmalıdır. İkinci, cəmiyyətin informasiya təhlükəsizliyi var. Cəmiyyətin informasiya təhlükəsizliyini qorumaq lazımdır. Jurnalist deməli, peşəkarlığını artırmaq lazımdır. Jurnalistlərin müdafiəsini təşkil eləmək lazımdır. Yəni, bir də görürsünüz ki, məmurlar harada gəldi, kimin harada imkanı olur
jurnalistləri ya döyür, ya döydürür, ya təhqir edir. Yəni bu jurnalistin işi nədir? Cəmiyyətə məlumat çatdırmaqdır. Yəni ona öz vəzifəsinin icra eləməyə mane olurlar. Yəni yüzlərlə belə faktlar var. Qabaq bu barədə ümumiləşdirmələr çox aparılırdı, cəmiyyətə məlumat verilirdi. Məsələn, Rus Jurnalistlər Birliyi vardı, indi onun varlığı ilə yoxluğu bilinmir. Media hüquqlarının üstü var idi, bizim Rəşid Hacılı kimi deməli, media problemlərini gözəl bilən hüquqşünasdı, Ələskər Əhmədoğlu kimi, yəni Xalid Bağru, başqaları, yəni bizim çox dəyərli media hüquqçularımız vardı ki, bunlar məsələlərlə intensiv məşğul olur, təhlillər aparırdılar. Peş həmrəliyi çox önəmlidir. Bunlar mətbuatın özünün prinsipləri var, bunları qorumaq lazımdır. Bunlara necə nail olmaq lazımdır? Yəni, şübhəsiz ki, bir təşkilatlanma olmalıdır. Yəni, jurnalistlər bilməlidir ki, bunlar bu, onları düşündürən problemləri harada deyə bilərlər? Yəni, məsələn, tutaq ki, bax, burada biz hələlik ilkin olaraq bir diskussiya platforması yaradırıq və bizim birinci elə müzakirə edəcəyimiz məsələ media qanunvericiliyi ilə bağlı olacaq. Ki, yəni, biz hətta müzakirənin adını da belə müəyyənləşdirmişik ki, senzura geri qayıdırma. Çünki biz qanunlarda artıq o qədər düzəlişlər eləyiblər ki, o belə tor şəklini alıb, dəlmədəşi eləyiblər qanunları. Düzəlişlər eləyirlər və sizə deyim ki, düzdür, bunların bir çox qorxulu düzəlişlərdir, amma tətbiqini tapmayan düzəlişlərdir. Bu düzəlişləri eləyirlər, yəni onları tətbiq eləyə bilmirlər, amma eyni zamanda medianın qanunverici bazasını zəiflidirlər, zədəliyirlər. Yəni, anlamaq olmaq ki, bu kimə lazımdır və bununla nəyə nail olmaq mümkündür. Buna görə media klubu ilə bağlıdır. Baxın, məsələn, bax, biz diqqət elədik, media klubunun yaradılması ilə bağlı informasiyaları həmin o kivə dəstək fondundan maliyyə alan qurumların əksəriyyəti vermədi o xəbəri. Halbuki bu media həyatı üçün ora qoşulan insanların cəmiyyətdəki çəkisinə görə və qoyulan məqsədə görə, onun ictimai əhəmiyyətinə görə önəmli bir hadisə olduğuna görə, yəni məsələn, tutaq ki, bununla bağlı vermirlər. Niyə deyirlər, görən yuxarıdakı onlara bu pul verilməyinə baxan adamlar necə bu məsələyə yanaşır? Birdən verərik bizi damlayarlar. Yəni, əgər sən bu cür xəbərləri də müstəqil şəkildə verə bilmirsənsə, onda nəyə adını media qoymuşsan, nəyə iddia edirsən? Və yəni, biz buradan da deyirik, dəfələrlə də demiş, bu heç bir siyasi quruma bağlılığı yoxdur. Ümumiyyətlə, burada söhbətlərdən biri odur ki, media klubu heç bir siyasi məqsədlər qarşısına qoymur. Sırf peşəkar, mətbuat işi ilə bağlı peşə maraqlarını güdən, Azərbaycan mətbuatına kömək eləmək istəyən, onun problemlərini müzakirəyə çıxardan bir qurumdur. Bu nə alternativ şurasına, nə mətbuat şurasına, nə bilim, nə digər mətbuatla bağlı indi üzdə olan, hökumətdən pul alan, yəni qayğı ilə nəhatə olunmuş heç bir təşkilata alternativ deyil. Yəni bununla heç kimi çəkindirəcək deyil. Biz bütün jurnalist təşkilatları ilə, yəni dialoqa, həmrəliyə hazırıq. Yəni, bəyanatımızda da bunu qeyd eləmiş ki, bu, bütün medianın marağını güdən, bütün həssas insanlarla, peşəkar insanlarla, yəni Azərbaycan mətbuatı üçün bir təəssübkeşliyi olan bütün insanlarla, bütün qələm sahibləri ilə əməkdaşlığa hazırıq. Bizim müzakirələrimiz olacaq. Kim istəyir gəlir çox sərbəst şəkildə o müzakirələrdə iştirak edə bilər. Burada Azərbaycan mətbuatının ən müxtəlif mərhələlərində o mətbuatın deyək ki, önündə getmiş insanlardır bunlar. Tutaq ki, Mehman Əliyevdir, Arif Əliyevdir, sonra Elçin Şıxlıdır, sonra yəni gənclər qoşulub burada, yəni əvvəz Zeynallıdır, indi gənc kimi qəbul edirik, Zahir Əzəmətdir, başqaları. Yəni bunlar bu adamlardır ki, bunların hər halda bəlli bir siması var, mətbuatda bir təcrübəsi var. Hesab edirəm ki, əlbəttə burada qapı hamı üçün açıqdır. Yəni, istənilən adamlarla biz əməkdaşlıq eləməyə hazırıq və işlərin gedişatı göstərəcək ki, yəni bu media klubu nə dərəcədə effektlidir. Doğrudan mı, yəni bugün Azərbaycan mətbuatının düşdüyü
bu böhranlı vəziyyətdə susub qalmaqdandırsa, amma qapıları açırsan, bir həyəcan təbili çalırsan, insanları ayıltmağa çalışırsan ki, bu mətbuat hara gedir. Yəni biz uçuruma getdiyimizi görürük, ona görə bu media klubunu yaratmışam. Mətbuat Şurasının hal-hazırki fəaliyyətini necə qiymətləndirirsiniz? Bilirsiniz, indi biz bu media klubu yaradandan sonra belə bir qiymətləndirmə eləmək bizim üçün çətindir, şəxsən mənim üçün çətindir. Niyə? Çünki indi biz media klubunda təmsil olunuruq da, indi biz Mətbuat Şurası haqqında deyəndə ki, amma mənim əvvəldən fikrim belə olub, təxminən bir 2010-cu ildən bu yana və sonuncu bizim iştirak elədiyimiz qurultay 2008-ci ildə Mətbuat Şurasının qurultayında mən isə bilirəm ki, yəni Mətbuat Şurası onun üçün müəyyənləşdirilmiş platforma ilə o yolla gedə bilmədi. Bu, ölkədə söz və mətbuat azadlığına cavabdeh olan bir təşkilatdır. Və çox yaxşı cəhətdir ki, lab əvvəldən, yəni hakimiyyətlə bir dialoq şəklində davam edir. Amma bu dialoqu apara-apara gedib hakimiyyətin qanadının altına girmək olmaz. Məmurların deyək ki, təsiri altında girə bilməz Mətbuat Şurası. Hökumətlə də, dövlət qurumları ilə də, məmurlarla da çox sağlam, yaxşı dialoq aparmaq lazımdır, mümkündür. Niyə? Çünki jurnalistlər cəmiyyətin bütün sferaları ilə bağlıdır. Amma əgər Mətbuat Şurası bugün yeri dəyişik salıb, mətbuata təzyiq edənlərə qarşı yox, mətbuatın özündə çalışan, tənqid edən jurnalistlərə qarşı cəbhə açırsa, bunu mən çox yəni doğru hal hesab eləmirəm. Mənim üçün Mətbuat Şurası mənəvi cəhətdən deformasiyaya uğramış bir cəmiyyətdir. Yəni, o mətbuat qurumu olaraq hesab edirəm ki, yəni insanlar Mətbuat Şurasına indi o üzv olanlar yalnız bir şeyə görə ona ümid edirlər ki, kivə dəstək fondundan pul alanda Mətbuat Şurası onlara mani olmasın. Yəni, onları müzakirə eləməsin, onlara tutaq ki, onlarına tənqidlər deyilməsin ki, onlar o kivə dəstək fondundan pul ala bilsinlər. Başqa mənəvi deməli, bir bağlılıq mənim diqqətimi cəlb eləmir. Ordu Mətbuat Şurasının idarə heyətində çox tanıdığımız, çox normal insanlar var, hörmət elədiyimiz şəxslər var, amma bunun yanaşı Mətbuat Şurası hesab edirəm ki, mənəvi cəhətdən yəni köhnəlmiş təşkilatdır və əgər o təşkilat medianın problemlərini yüksək səviyyədə qaldırıb həll eləyə bilsəydi və özü də istər-istəməz bu problemlərin yaranmasına səbəb olursa, deməli, bu təşkilat artıq, belə deyək də, öz ömrünü bitirib. Yəni, bu, Azərbaycan mətbuatına, Mətbuat Şurası bu dərəcədə onun inkişafı üçün nə işlər görür? Görə bilirmi? Yəni, bax, bunlar ciddi məsələlərdir. İndi ola bilər Mətbuat Şurası yenidən, tamam öz fəaliyyətinə yenidən də baxa bilər, yenidən canlanma yarada bilər filan, amma mənim ağlım kəsmir onu. Çünki elə nüanslar var ki, onları bərpa eləmək mümkün deyil. O nüans o cəmiyyətin inamıdır. Media camiyyəsinin inamıdır. Bu inam yoxdur. Ona görə Mətbuat Şurasının nüfuzu da yoxdur. Yəni, mən belə düşünürəm. Son günlər Ermənistanda baş verən hadisələrlə bağlı sizə bir sualım var. Ermənistanda baş verən hadisələrin sizcə bir jurnalist gözü ilə baxsaq, bir təhlil eləsək, Azərbaycana nə kimi təsiri ola bilər? Yəni, orada baş verən hadisələrin Azərbaycana ümumi bir müsbət cəhətdən xeyri var. Bilirsiniz, yəni dünyada gedən proseslərin bu və ya başqa formada bizdən yan keçən ola bilər, təsir ola bilər, amma Ermənistanla bizim münasibətlər çox həssasdır. O mənada ki, biz müharibə vəziyyətdə olan dövlətlərik. Ermənistan Azərbaycanın bu boyda da ərazilərini işğal edib. Onun işğal qoşunları, ekspedisiya korpusu Azərbaycandadır, yəni Azərbaycan torpaqlarındadır. Ona görə o ölkədə baş verən hər hansı hadisə təbii ki, biz həssaslıqla baxırıq. Mən bu məsələlərə, deməli, sosial şəbəkədə müzakirələrinə baxıram. Bir tərəf deyir ki, əhsən, yəni erməni cəmiyyəti diri bir cəmiyyət olduğunu göstərdi. Bunlar haqlarını tələb elədilər, korrupsiyaya qarşı çıxış elədilər. Deməli, Sarkisyanın
iradəsinin keçməməyinə, yəni ölkənin müəyyən bir klanın əlinə keçməsinə qarşı xalq özünün kütləvi etirazını bildirdi. Bu çox müsbət cəhətdir. Yəni insanların, o cümlədən aparıcı, cəmiyyətin aparıcı qüvvələrinin bu prosesdə iştirak eləməsi çox müsbət aldı. Yəni Ermənistan cəmiyyətinin dirçəlməsi bütövlükdə bu proseslərin dünyada Ermənistanın bir dövlət kimi nüfuzunun qalxmasına səbəb olur. Eləcə də tutaq ki, Ermənistan cəmiyyətinin demokratik inkişafı yolunda bu bir ciddi bir addımdır. Yəni, bax, bu cür qiymətləndirmələr var. İkinci deməli, yanaşma bundan ibarətdir ki, yəni, ermənilər, yəni, buna çox aludə olmaq olmaz. Yəni, bu belə adi bir prosesdir. Düşünülüb, özləri bir ssenari qurublar. Rusiya bəlkə Sarkisyanla qisas alır. İndi bilən də bilməyən də bu məsələləri deyir. Yəni, hətta ermənilərə niyə millət deyirsiniz, niyə xalq deyirsiniz, bu cür yanaşma var. Onların adını, yəni, yaxşılığa çəkmək olmaq, çünki bizim torpaqlarımızı işğal ediblər və s. Yəni, baxırsan yanaşmaların ərkisində həm, deməli, aşırı emosional yanaşma var və həm mənfi, həm müsbət qiymətləndirmələrdə. Amma əslində nə baş verir? Yəni, bunu biz bilməliyik. Zahiri tərəfi budur, məsələnin ki, ölkədə uzun illər ölkə rəhbəri eləmiş Sarkisyan yenidən baş nazir olur. Bizim tamaşaçılarımızın çoxu bilir ki, Ermənistan keçən il dövlət strukturunu, yəni cəmiyyətin tələbi olaraq, yəni parlamenti respublika keçib, bu yeni üsul idarədir. İkincisi, Ermənistan keçən il Avropa Birliyi ilə əməkdaşlıq, deməli, sazişi imzalayıb və bu faktiki olaraq baxmayaraq ki, Ermənistan Rusiyanın tam təsir altındadır, amma xaric üçün, dünya üçün müstəqil görünə biləcək addımlar atmağa, deməli, cəhd eləyir. Bunlar göz qabağındadır. Amma indi doğrulanmı, bax, bu proseslər ölkənin taleyində həll edici məsələdir. Bəzilər də deyir ki, nə bilim, Qarabağ məsələsinin həlli ilə bağlı, deməli, yanaşmalarda müəyyən yumşalma ola bilər və s. Əlbəttə, bunlar illüziyalardır. Ermənistan cəmiyyətinin Qarabağ məsələsi ilə bağlı heç bir siyasi qüvvə arasında fikir ayrılığı yoxdur. Yəni, Qarabağ birləşdirici faktordur. Necə ki, uzun illər erməni kilsəsi birləşdirici faktor kimi, güc kimi çıxış edib. Bu indi Qarabağ məsələsi birləşdirici faktordur. Amma sadəcə olaraq cəmiyyətin hərəkətli cəmiyyət olmağı baxımından və media qurumlarının və cəmiyyətin aparıcı qüvvələrinin fəaliyyəti baxımından müsbət olan odur ki, hər halda Ermənistan cəmiyyətində tutaq ki, korrupsiyalaşmış qüvvələrə qarşı müəyyən bir etiraz var və bu etirazı kim hərəkətə gətirir? Milli Məclisin yəni parlamentin üzvü. Cəmiyyət niyə bunun ardınca gedir? Cəmiyyəti qəzəbləndirən nədir? Doğrudan mı Ermənistanda korrupsiya bu dərəcədə deməli, dərin kök salıb ki, o artıq cəmiyyətin inkişafına mane olur? Yəni, mən eləyər ki, bunların hamısını ciddi şəkildə müzakirə edib bir nəticəyə gəlmək olar. Çünki Rusiya faktoru ciddi şəkildə var burada, İran faktoru var, bunu nəzərdən qaçırmaq olmaz. Türkiyə ilə əməkdaşlıq məsələsi var, bunlar çox ciddi məsələlərdir və önəmli olan indi adı çox çəkilir hadisələrdə erməni diaspora nə dərəcədə rol oynayır, yəni hətta bu fikirlər var ki, deməli, bu hadisələrin təkan verici və qüvvəsi diasporun deməli, tərəfdarlardır. Amma görünən nədir? Görünən odur ki, yəni bu prosesə rəhbərlik edən adı çəkilən Paşinyan, yəni bu qərb meyilli bir siyasətçidir. Özü bilirsiniz, deməli, jurnalistdir, media qurumunun rəhbəridir. Yəni bu görünən odur ki, hər halda dünya üçün belə bir mesaj bundan ibarət oldu ki, Ermənistan qərb yönümlü deməli, siyasətin tərəfindədir və ona görə cəmiyyət öz etirazını bu şəkildə, kütləvi şəkildə küçələrə çıxmaqla ifadə edə bilir. Amma, məsəl üçün, bir mənalı şəkildə bu
Qarabağ məsələsinə müsbət həll eləyəcək falan, bu fikirlərin heç bir hüquqi, siyasi, ictimai əsası yoxdur. Yəni, bunlar ona ümid vermir. Hətta mən ondan çəkinirəm ki, ola bilər ki, məsəl üçün, hansısa sərhəddə lokal müharibə baş verə bilər ki, əgər Rusiya burada iradəsi yoxdursa bu proseslərdə, belə bir yəni, təxribat tam mümkündür ki, hansısa lokal müharibə olsun, mən nə bilim, bir kənd, nə bilim, bir müəyyən bir ərazi olsun erməni deməli, cəmiyyətini cəzalandırmaq üçün. Yəni, bunlar ehtimallardır. Yəni, ola da bilər, olmaya da bilər. Amma bütövlükdə məsələnin məğzi ondan ibarətdir ki, Ermənistanda etiraz eləyə bilən güc var və o gücü ortaya çıxarda bilən siyasi qüvvələr var. Bu, hesab edirəm ki, erməni cəmiyyətinin hər halda müəyyən bir üstünlüyüdür. Bunu deməmək olmaz. Qulu müəllim, çox sağ olun gəldiyiniz üçün, suallarımızı cavablandırdığınız üçün. Bir daha təşəkkür edirəm. Sağ olun, mən də sizə minnətdaram, uğurlar arzu edirəm. Çünki Kanal 13, yəni bizim elə media qurumlarındandır ki, baxılır, dinlənilir, xüsusən gənclərin bu media platformasına münasibətindən xəbərdaram. Ona görə sizə uğurlar arzu edirəm. Elə problemlər var ki, ona toxunmaq lazımdır, demək lazımdır və insanlar bundan xəbərdar olsunlar. Gizlətməklə bədəndə yaranı, orqanizmdə xəstəliyi örtbasdır eləyəndə o daha böyük fəsadlar verə bilir. Ona görə bütün dərdləri, yaraları vaxtında göstərmək və müalicəsi haqqında düşünmək lazımdır. Sizə də uğurlar arzulayıram. Bir daha təşəkkür edirəm. Studiyada mən İsmail İslamoğlu və qonağım media eksperti Prof. Qulu Məhərrəmli idi. Sağ olun, salamat qalın.